Əvvəllər Bakı gələndə evlərin qiyməti 35 manat civarında olurdu, günlük evlərin qiyməti. Amma bu ayrı mərafəsində Bakıya gəlmək istədim, maraqlandım. Evlərin qiyməti artıb 100-150 manatdan aşağı ev yoxdur günlük. Hər dəfə Bakıya gəldiyimdə günlük evlərdə qalırdım. 30 manat, 40 manat arası idi qiymətlər. Bu dəfə amma gələndə bayram mərafəsi olduğu üçün 100-120, hətta 150 manat arası dəyişdiyini mənə dedilər. Bölgə sakinlərinin əksəriyyəti 2023-cü ili fərqli qarşılamaq üçün paytaxta üz tutur. Tələbat çox olduğundan günlük evlərin qiyməti kəskin bahalaşıb. Belə ki, əvvəl gündəlik evlər 30-40 manatdan başlayırdısa, indi 80-100 manat arası dəyişir. Hətta evin təmirindən və yerindən asılı olaraq qiymətlər bir gün üçün 150 manata qədər arta bilir. 30 manata, 40 manata, 50 manata doluydu. İndi heç 100 manata da yox. Bu ayın axırına görə qiymətlər belə qalxır 2 qatına. Ora bayramda qaldı 150 manat. Əvvəldə elə qiyməti normal oldu, bayrama görə qiymət dəyişdirilmişdir. Realtorların sözlərinə görə bu qiymətlər yeni il bayramı ilə əlaqədardır. O ki, qaldı 2023-cü ildəki gündəlik kirayə evlərin qiymətlərinə çox güman ki, yenidən ucuzlaşma olacaq.